24-25 oktyabr tarixində Bakı Ekspo Mərkəzində Azərbaycan Respublikasının Elm və Təhsil Nazirliyinin dəstəyi ilə Beynəlxalq Yaşıl STEM Azərbaycan Festivalı keçiriləcək. Bununla əlaqədar olaraq 26 sentyabrda STEM İnnovasiya Mərkəzində media nümayəndələri üçün brifinq təşkil olundu. Brifinqdə artıq 4-cü ildir yerli və xarici komandaların iştirakı ilə keçirilən festivaldan geniş məlumat verildi. Festival adı Yaşıl STEM Beynəlxalq Azərbaycan Festivalı olaraq keçiriləcək. Bu briefingdə festivalın keçirilməsinin əsas təşkilatçılığına cavabdı STEM Azərbaycan layihəsinin rəhbəri İqrar müəllim geniş məlumat təqdim edəcək. Eləcə də bu il biz SAF festivalının logosunu yeniləmişik. Onu təqdim edəcəyik. Bu illəri bir neçə məsələ ilə yadda qalan olacaq bu festival. Birinci, doğrudan da cənab prezidentin sərəncamı ilə bu il Yaşıl Dünya naminə həmrəli ilidir ölkədə. Tədris məsələlərində də siz bildiyiniz kimi hətta ilk dərs günü də buna həsr olunmuşdu. COP29 tədbiri keçirilir, çox bir mötəbər tədbirdir, Azərbaycanda keçirilir. Deməli, layihəmizin əsas məqsədi Azərbaycan dilini xaricdə yaşayan bizim vətəndaşlarımız, soydaşlarımız üçün tarixini, mədəniyyətini, coğrafiyasını, ətraflı məlumatları bizim müəllimlərimiz onlara yaşlarına uyğun tədris edirlər. Burada həm Cənubi Azərbaycandan, Türkiyədən, sərhəd ölkələrimizdən, qonşularımızdan, Birləşmiş Ərəb Əmirliyindən, İsveçdən, Avstraliyadan bizə qoşulan soydaşlarımız var.